XL Show'da biləcəksiniz. O adamın adını hamımız bilirik. Manaf Ağayev. Aparıcı Nərgiz Vahab qızını tanınmış müğənni ilə bağlayan nədir? Oy, bu xəbər mən əslində belə həmişə gizli saxlayıram. Müğənni Kərim ailəsi ilə bağlı inanılmaz etirafları etdi. Qadir Allah insanın ağlını başından almasın. Onun bu açıqlaması aləmi bir-birinə qatacaq. Bilsə nə edər? Paramparça eləyər məni. Bugün saat 15:20-də ATV-də.